salam əzizlərim, bugün sizinlə evdə çox asan və pratik hazırlaya biləcəyiniz şorlu, yup-yumuşaq bulkalar hazırlayacaq. Bunun üçün bizə aşağıdakı ərzaqlar lazımdır. Xəmiri üçün 6 stəkan un, 2 ədəd yumurta, yumurtanın sarısının ağından ayırırıq, sarısının üzərinə, ağını isə xəmirinə əlavə edəcəyik. 2 stəkan ilıq su, 1 çimdik duz, yarım çay qaşığı maya, 3 xörək qaşığı şəkər tozu və 1 stəkan duru yağ lazım olacaq. İçərisi üçün isə şor və göydən istifadə edəcəyik. Mən şor götürmüşəm, siz pendir, qıyma və ya kartoşka, yəni istədiyiniz cürə içliyi hazırlaya bilərsiniz. Gəlin başlayaq. Biz işimizə mayanı aktivləşdirməklə başlayırıq. 2 stəkan suyun, ilıq suyun yarım stəkanını götürürük və yarım çay qaşığı maya və 3 xörək qaşığı şəkər tozunun hardasa yarım xörək qaşığını tökürük və yaxşıca qarışdırırıq. Bəli, gördüyünüz kimi artıq biz mayamızı qarışdırdıq və onu kənarda aktivləşməsi üçün saxlayırıq. Gördüyünüz kimi biz xəmir üçün 2 ədəd yumurtanın ağını, duru yağı, və onda 5 xörək qaşığı şəkər tozunu yaxşıca qarışdırırıq. Bəli, əzizlərim, gördüyünüz kimi artıq biz şəkər tozu, yağ və yumurtanı yaxşıca bir-birinə qarışdırdıq və gördüyünüz kimi artıq bizim mayamız aktivləşib və mayanı da həmin o maya qarışıma əlavə edirik. Biraz qarışdırırıq. Daha sonra isə 2 stəkan suyu əlavə edirik. Və ələyimizə 6 stəkan unumuzu yavaş-yavaş əlavə edib xəmirimizi yaxşıca yoğururuq. Bəli, gördüyünüz kimi biz hələlik 2 stəkan unumuzu əlavə etmişik və yavaş-yavaş biz unumuzu hissə-hissə əlavə edib yaxşıca xəmirimizi yoğururuq. Bəli, sizlərim, gördüyünüz kimi artıq bizim xəmirimiz hazırdır. Gördüyünüz kimi ələ çox yüngül yapışan, lakin qaba ümumiyyətlə heç yapışmayan bir xəmir əldə olunur. Və biz bunu qoyuruq mayalanmaya. Haradasa 3-4 saat. Onu da deyim ki, xəmiri gecədən yoğurub, bulkaları səhər tezdən və yaxud da səhəri gün pişirsəniz, daha yumuşaq buqlar əldə edə bilərsiniz. Bəli, əzizlərim, gördüyünüz kimi artıq bizim xəmirimiz 2 dəfə artıb və çox yumuşaq, ələ yapışmayan yağlı xəmir əldə olunub. Biz biraz xəmirimizin havasını alırıq və xəmiri düzəldəcəyimiz yeri, ayıracağımız yeri daha doğrusu yaxşıca yağlayırıq və xəmirimizi ora
xoş aldırıq. Və gördüyünüz kimi biz xəmirimizi topluyuruq. Və bu şəkildə xırda kündələr halında xəmrimizi yaxşıca bölürük. Bəli, əzizlərim, gördüyünüz kimi mən xəmrimizi bərabər hissəyə böldüm və 19-20 ədəd bərabər hissəli kündə alındı. Və biz artıq kündələrimizi hazırlaya bilərik. Bəli, əzizlərim, gördüyünüz kimi biz xəmrimizi belə açırıq və hazırladığımız içlikdən qoyub bu şəkildə hər tərəfini yaxşıca bükürük və bu şəkildə tərs çevirib hazırlayırıq. Bütün kündələrimizi bu qayda ilə hazırlayıb tərs çevirərək üzəri qüsursuz bir halda bulkalarımızı hazırlayırıq. Gördüyünüz kimi bəli, əzizlərim, gördüyünüz kimi artıq bizim kündələrimiz hazırdır və biz onun üzərinə ağından ayırdığımız yumurtanın sarısını hər tərəfinə bərabər şəkildə yayırıq. Onu da deyim ki, mən hər kündəni elədikdən sonra, yəni bütün soba qabını, bir soba qabını bitirdikdən sonra haradasa 10-15 dəqiqə xəmirin soba qabında mayalanmasını, şişməsini gözləyirəm. Bu zaman sizin xəmiriniz çox yumuşaq və şişərək böyük halda olacaqdır. İstəməsəz, amma elədikdən dərhal sonra sobaya atıb pişirə bilərsiniz. Və beləcə bütün kündələrimizi yaxşıca yumurtalayırıq. Bəli, gördüyünüz kimi artıq biz kündələrimizi yumurtaladıq və onun üzərinə qara küncüt əlavə edirik. Siz istəsəniz, heç nə əlavə etməyə bilərsiniz və ya əgər ağ küncüt sevirsinizsə, ağ küncüt əlavə edərsiniz. Bu qalıb sizin öz zövqünüzə. Bəli, gördüyünüz kimi artıq bizim bulkalarımız hazırdır. Biz haradasa 180 dərəcəli sobada, əvvəlcədən silinmiş sobada 20-25 dəqiqə hər tərəfi alt üst qızarana qədər bulkalarımızı pişiririk. Bəli, əzizlərim, gördüyünüz kimi artıq bizim pendirli bulkalarımız hazırdır. Gördüyünüz kimi yumşaq və istədiyimiz halda alınıb.
Hamınızdan hoş olsun. Videonu beğenip kanalımıza abone olmayı unutmayın. Gələn reseptlərdə görüşənə qədər.